Şəhidimiz Teymur Abbaslının həyat yoldaşı Sona xanım sosial şəbəkə hesabında qaynı Tural Abbaslının toyu ilə bağlı paylaşım edib. 18-12 ay 2021-ci il. Bir ildən çoxdur ki, evimizdə xoş hadisə baş vermir. Ürəyimiz heç cürə sevinmirdi. Bundan sonra evimizdə həməşə xoş günlər olacaq və sənin ruhun şad olacaq, atam balası. Bir əlimizlə gözümüzün yaşını siləndə o biri gözümüzlə güləcəyik. Əsas da içimizdə olan qanı qarışıq, ermənilərin və sapı özümüzdə olan baltalara inad. Ruhun şad olsun sevgilim, hər şey sənin istədiyin kimi oldu deyə o sözlərinə əlavə edib.